Dəyərli izləyicilər, Xırdalan şəhərinin mərkəzində əsas prospekt yol kənarında Köhnə bazarın yaxınlığında ümumi sahəsi 51 kvadrat təşkil edən 2 otağa düzəlmə studiyo tipli mənzilimiz satışa çıxıb. Qonaq otağından çəkişə başladım. Qubçalıdır əziz dostlar, yeni tikili 5 mərtəbəli binadır. 3-cü mərtəbədə yerləşir mənzil. Gördüyünüz kimi bura qonaq otağı və mətbəx hissəsidir. Burada yığılıb mətbəx hissəsi. Pəncərənin qarşısında kondisioneri və kombisi var. Bu binada ümumiyyətlə tək tuş hallarda mənzil satışa çıxır. Əsas qapıdan giriş hissə belə bir genişliyində dəhliz hissəsi. Ana bala uşaq parkının, Köhnə bazarın, prospekt yolunun 2 və 9 saylı məktəblərə, bağçaya çox yaxın bir ərazidə yeni tikili binadır. Qubçalıdır əziz dostlar, qiymət də yaxşı təyin olunub. Qiyməti qeyd edəcəm videonun daxilində. Əziz dostlar, 80 min manat qiymət təyin olunub. Real bazar qiymətidir. Dəyərli dostlar, deyərəm ki, qiymətindən də aşağı qiymətə təklif olunur. Çünki bu ərazidə Köhnə bazarın yaxınlığında, tam prospekt yolunun tam kənarında çox nadir hallarda belə təmirli, belə gözəl mənzil bu qiymətə çıxır. Nömrəmiz profildə qeyd olunub. Kimə maraqlıdırsa nömrə ilə də əlaqə saxlaya bilər. Kanalımıza abunə olub bizi Instagram, TikTok və YouTube səhifəsində daha ətraflı izləyə bilərsiniz. Bu günlük bu qədər.